Günəş panelləri ilə örtülü hava gəmisi. Dirijabl. Yaradıcı heyət günəş şüalarından əldə olunan elektrik enerjisi ilə hərəkətə gələcək hava gəmisinin gecə-gündüz uçaraq dünya ətrafında tam dövrə vurmasını hədəfləyir. Sadə missiyamız var. O da 3 nəfərlik heyəti olan dirijablın dünyanı dövrə vurmasıdır. Aparat 15 hava yastığı və elektrik enerjisi əldə edilməsi üçün günəş paneli örtüyü ilə təchiz olunub. Bu da gəminin dayanmadan hərəkətini təmin edəcək. Dirijabl 4 həftədən az müddətdə 25 ölkə, 2 okean və bir neçə dənizin üzərindən uçacaq. Orta hesablı 6000 metr yüksəklikdə uçması nəzərdə tutulan aparat 3 ekipaj üzvünü 20 gündə 40000 kilometrdən çox məsafəyə daşıyacaq. Hazırda mühəndislərimiz günəş enerjisindən optimal istifadə imkanlarını araşdırır. Aparatın fasiləsiz hərəkətini təmin etmək üzərində çalışırlar. İndi biz karbon emissiyalarından azad, ekosistemə heç bir zərər verməyən yeni bir dövrə addımlayırıq. Layihə müəllifləri hədəflərindən birinin də yeni nəsil mühəndis və aviatorları daha mütərəqqi gələcək uğrunda çalışmalara ruhlandırmaq olduğunu deyirlər. Qeyd edək ki, dirijablın ilk uçuşu 2026-cı ilə planlaşdırılır.